Son dövrlərdə ölkəmizdə bir sıra dövlət və özəl ali məktəblər xarici universitetlərlə əməkdaşlıq edir. Tələbələrin xaricdə təcrübə keçməsində müəyyən işlər görülür. Ancaq Azərbaycanda hazırlanan ali təhsilli kadrların əmək bazarının tələblərinə cavab verməməsi həmişə müzakirə mövzusu olub. Bəziləri bunu ali məktəblərdə istehsala təcrübəsinin zəif təşkil olunması ilə əlaqələndirir. Yəni, kadr hazırlığı prosesində daha çox nəzəri biliklərin aşılanmasına üstünlük verildiyindən, universiteti bitirən gənclərdə əyani yox, daha çox nəzəri biliklər olur. Doğrudur, tələbələr üçün yuxarı kurslarda təcrübə keçmələri üçün müəyyən şərait yaradılır. Ancaq təəssüf olsun ki, əksər vaxt bu təcrübə formal xarakter daşıyır. Bizimlə daha çox, daha dərindən məşğul olunmalı idi ilk növbədə. Yəni, biz bunu görmədik. Həm də eyni zamanda biz psixoloq olduğumuz halda psixologiya istiqamətində mən inanıram ki, praktik təcrübə yəni, əldə edə bilməmişik o qədər də dərin. Çünki daha çox müəllimlik fəaliyyəti ilə bağlı biz öyrənmişik, amma öz ixtisasımızla bağlı dərin yanı təcrübə əldə edə bilməmişik. Faydalı olmadı. İxtisasımıza uyğun heç nə əldə edə bilmədik orada. Sadəcə günün, demək olar ki, yarısından da az bir müddətdə təcrübə keçirdik orada. Bəzi keçmiş sənədləri göstərirdilər, bu qədər, başqa heç nə. Əksər vaxt tələbələr də təcrübə müddətində nəsə öyrənməyə can atmırlar. Onlar üçün təcrübə 1-2 ay müddəti boş-boşuna başa vurub, oradan lazım olan sənədi almaqdan ibarət olur. Tələbələrin təcrübə keçdikləri bəzi müəssisələr də onların həmin yerdə nəsə öyrənməsində bir o qədər maraqlı olmur. Yəni, ona lazım olan sənədi verməklə bir növ başından etmiş olur. Yəni, laqeyd yanaşırdılar praktik işləyən edən tələbələrdə. Yəni, fikirləşmədən ki, yəni, biz onların davamçılarıyıq. Əslində isə təcrübənin əsas məqsədi tələbənin universitetdə öyrəndiyi nəzəri bilikləri möhkəmləndirmək, dərinləşdirmək və sonrakı əmək fəaliyyətində müəyyən qədər kömək etməkdən ibarətdir. Tələbələr isə bu prosesi daha maraqlı etmək üçün əlavələr edilməsini məcbur hesab edirlər. Sadəcə məktəbdə belə deyək, sinif şəraitində olduğu üçün bu məncə, yəni məktəbdən kənarda da olmalıdır. Yəni o bizə kifayət etmədi uşaqların psixologiyasını, xarakterini öyrənməkdə. Bu müddətin daha da uzadılması əsas tuturam ki, müddət uzun olduqca uşaqlar, insanlar daha çox şeyləri mənimsəyirlər orada. Bizə əvvəldən deyilmişdi, günün birinci hissəsində olacaq təcrübə, ondan da az olurdu. Amma mən təklif eləmişdim ki, gün boyu təcrübə olsun, hətta gün ortadan sonra da. Çünki daha faydalı olardı. Biz orada gündəlik nə iş görülür, hansı sənədlərlə işlənilir, onu öyrənmək istəyirdik. Qismət olmadı. Əslində, tələbə universiteti bitirdiyi zaman hazır kadr kimi formalaşmalıdır. Ancaq bəzi universitetlərdə biz bunun əksini müşahidə edirik. Yəni, tələbə universitetdən məzun olduqdan sonra bir müddətdə işləyib özünə təcrübə toplamalıdır. Çünki hər hansısa işə qəbul zamanı onun qarşısına qoyulan tələblərdən biri də iş təcrübəsi olur. Universitetlərdəki istehsalat təcrübə rəhbərləri isə məsələ barəsində fərqli fikirdədirlər. Artıq elə bir şey yoxdur, çünki tələbələrə buradan da həm institutdan, həm oradan rəhbər təyin olunur. Hər sınaq dərsində tələbənin yanında həm sinifin təhkim olunduğu sinifin müəllimi, həm də buradan təhkim olunan metodistlər olur. Və mən özüm tez-tez şəxsən məktəblərdə oluram, nəzarət edirəm dərslərin gedişinə. Yəni, elə bir şey ola bilməz ki, əgər sınaq dərsini keçməyən tələbə yalnız orada oturmaqdan ötürü gedirsə, o həmin dərsdən qalır. Hər halda son dövrlərdə dünyada gedən güclü inkişafı, müasir texnologiyanın həlledici rol oynamağını nəzərə alsaq, deməli, bu istiqamətdə də hazır kadrların yetişdirilməsinə ehtiyac var. Ona görə də elə ali təhsil müəssisələrində bir sıra məsələlər öz əllini tapmalıdır ki, sonradan mütəxəssis problemi də yaşanmasın.